Torpaqların kateqoriyasına dair müraciətlərə baxılması elektron xidmətinin istifadə qaydası necədir? İqtisadiyyat Nazirliyinin elektron xidmətlər portalında digital login vasitəsilə elektron xidmətə daxil olaraq müraciəti formalaşdırıb, asan imza ilə təsdiqləyərək göndərmək mümkündür. Bunu da qeyd edim ki, şəxsi kabinet üzərindən müraciətə baxılmanın gedişatını izləmək, baxılmanın nəticələrinə dair bildiriş almaq, həmçinin çatışmayan sənəd və məlumatları Əmlak Məsələləri Dövlət Xidmətinin sorğusu əsasında göndərmək imkanı yaradılıb. Təqdim edilmiş sənədlərin düzgünlüyü torpaqların elektron kadastr uçotu informasiya sisteminin və daşınmaz əmlakın dövlət reyestrinin baza məlumatları əsasında yoxlanılır. Daha sonra həmin sənədlər Əmlak Məsələləri Dövlət Xidmətinin elektron hökumət informasiya sistemi vasitəsilə torpaq sahəsinin kateqoriyasının dəyişdirilməsi ilə bağlı 10 iş günü müddətində rəy verilməsi üçün Kənd Təsərrüfatı Nazirliyinə, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinə elektron qaydada göndərilir. Dövlət orqanlarından müsbət rəy almış müraciətlər əsasında Əmlak Məsələləri Dövlət Xidmətinin müvafiq qurumları tərəfindən 15 iş günü müddətində kateqoriyasının dəyişdirilməsi nəzərdə tutulan torpaq sahələrinin yer quruluşu planı hazırlanır. Müvafiq fərmanla təsdiq edilən qaydalarla müəyyən edilmiş müddət və prosedurlara uyğun olaraq işlər yekunlaşır və sənədlər Nazirlər Kabinetinə göndərilir. Nazirlər Kabineti müsbət qərar qəbul etdiyi halda, onun surəti Əmlak Məsələləri Dövlət Xidmətinə daxil olduqdan sonra Dövlət Torpaq Kadastrında 2 iş günü müddətində dəyişikliklər edilir və bu barədə müraciət edən subyektə elektron xidmət vasitəsilə məlumat verilir. Yeni elektron xidmət sahibkarların, vətəndaşların, dövlət qurumlarının və bələdiyyələrin müraciətlərinin şəffaf, çevik və effektiv şəkildə baxılmasına, prosedurların optimallaşdırılmasına və məmnunluğun artırılmasına yönəlib. Elektron müraciətlərin qanunvericilikdə müəyyən edilmiş müddətdə baxılması və cavablandırılması üçün subyektlər qanunla müəyyən edilmiş elektron imzalara malik olmalı, tələb olunan sənədlərin tamlığını və dürüstlüyünü təmin etməlidirlər.